ve Ayda İmamquliyevanın kızıdır. O şərəfin, o ləyaqətin yəsidir. Yəni o ziyalı, marifçi, xeyriyyəçi insanların əslində əxlaqına sahib insandır. Heydər Əliyev fondu məktəblərin tikintisinə, şəhid və qazilərin maliyyə yardımına və onların maddi sıxıntılarının həllində böyük əmək var. Və müəyyən diagnostika mərkəzlərinin tikintisində və Şuşada digər yerlərdə tarixi abidələrin bərpasında, muğamımızın təbliğ olunmasında, dini abidələrin bərpasında böyük xidmətlər olan bir fonddur. Və təsəvvür edin ki, Prezident İlham Əliyev uzun illər ərzində Avropaya inteqrasiya edilməsi istiqamətində 2005-2015-ci il xaricdə təhsil üzrə dövlət proqramının qəbul edilməsi, orta təhsil müəssisələrində Kulikum və ali təhsil müəssisələrində Bologna təhsil sisteminə inteqrasiyası, Azərbaycanda birinci Avropa oyunlarının keçirilməsi, Milli Olimpiya Komitəsinin prezidenti kimi deyirəm, yəni onun prezident vəzifəsi olduğu dövr deyirəm. İlk dəfə olaraq 98-ci ildə Sidney Olimpiadasının, 2000-ci Sidney Olimpiadasının ilk dəfə olaraq uğurlu bir belə deyə konkret onun prezidentliyi dövründə, Olimpiya Komitəsinin prezidentliyi dövründə başladı. Azərbaycan 4-cü İslam Həmrəli oyunlarının təşkilatçısı olub. Forma 1 üzrə idman yarışının 2016-cı ildən təşkilatçısı olub. O cümlədən UEFA Çempionlar Liqasının, UEFA Avroliqanın 17 yaşlı qızlar üzrə futbol üzrə dünya çempionatının təşkilatçı ölkə olub. Avroviziya mahnı yarışmasının keçirilməsinin təşkilatçısı olub. Yəni, belə uğurların yaşandığı bir dövrdə İlham Əliyevi nə də ittiham eləmək olar, nə də günahlandırmaq olar. Və bilməli şəkildə bunlar hamısı ortaya çıxacaq məsələlərdir. Çox vaxtınızı almaq istəmirəm. Bir daha hər birinizə təşəkkür edirəm. 25-də deyilir ki, bu icazəsiz mitingi yenidən keçirəcək. Yenə 5-10 nəfər esseri tör-töküntülərini göndərəcək küçənin ortasına. Sosial problemləri olan insanlara tökəcək meydanlara, yəni Cəfər Cəbarlı meydan, ya 28 may metronun çıxışı, ya içəri şəhərə göndərəcək və insanlara məcbur eləyəcək ki, rüşvət verəcək ki, çıxın meydanda Azərbaycanın əleyhinə danışın. Azərbaycanın prezidentinin əleyhinə danışın. Və belə bir şəraitdə əlbəttə ki, xalqımıza və dövlətimizə çox böyük ziyan vuracaq. İndi o insanların ailəsi bədbəxt olacaq, o ailəsi təzyiqlərə məruz qalacaq və işdən azad olunacaq. Lazımdır mı bu? Ümumiyyətlə, elə bir siyasi fəaliyyət göstərmək lazımdır ki, ailənə zərər vurmasın, dövlətinə zərər vurmasın, xalqına zərər vurmasın. Bugünə qədər Əli Kərimli bir çox gənclərimizi həbsxanalara doldurmaqla, elə Müsavat Partiyası da gənclərimizi həbsxanalara doldurmaqla ölkəmizin nə vəziyyətə gətirib? Siz təsəvvür edin, mitinglərdə Avropa İttifaqının bayrağı ilə, Avropa İnteqrasiyadan dəm vuran, Avropa İnsan Haqları Təşkilatları ilə əməkdaşlıq eləyən Milli Şura Azərbaycanın dünyəvi dəyərlərinə, Azərbaycanın konstitusiyasına, Azərbaycanın istiqlal bəyanaməsinə, 18-ci 28 may istiqlal bəyanaməsinə, 18 oktyabr konstitusiya haqqına zidd gedərək, radikal dini qruplaşmaların tərəfdarı olaraq onlara vicdan məhbusu deyir. Müsəlman Birliyi Hərəkatı ki, Gəncədə icra başçısına sui-qəsd təşkil eləyən, Gəncədə iki polisi şəhid edən həmin bu Yunis Səfərovun dəstəsi müdafiəçisi Milli Şuradır. Və çox qəribədir ki, Milli Şura fikirlərində, düşüncələrində həm İran radikalizmini, həm Rus bolşevizmi təbliğatçısını olur. Və çox qəribə bir haldır ki, 2003-cü ildə, 2013-cü illərdə həm Xalq Cəbhəsi Partiyası, həm Müsavat Partiyası bir koalisiya olaraq Cəmil Həsənlini və İsa Qəmbəri prezidentliyə namizədliyi irə sürüb. Və bu iki seçkidə, ikisində də seçki taxtakarlığı ilə seçilmək iddiası olub. Gördük ki, bunu seçilə bilmədilər və mitinglərdə göndərərək insanları represiyasının, insanların represiya olunmasına şərait yaradıb. Və çox qəribədir ki, indi bu insanlar təfəkkürləri nə qədər bozdu ki, qeyd edirlər ki, bunlar əslində 37-ci ildə güllələnən insanlarla heç bir fərqi yoxdur. Birincisi, 37-ci ildə
güllənilən insanların məqsədi Azərbaycanın müstəqilliyi idi. Azərbaycanın dövlətçiliyi idi. Azərbaycanın dövlətçiliyin bərpası idi. 28 apreldə bizim dövlətçiliyimizə, müstəqilliyimizə son qoyulub. Yaxşı, o insanların məqsədi nədir? Bugün Azərbaycanda seçkilər demokratik keçirilirsə, Azərbaycanda istənilən siyasi partiya seçkilərdə qalib gəlib, parlamentdə təmsil edə bilirsə, istənilən müxalifət partiyası parlamentdə təmsil edə bilirsə və istənilən halda onlara televiziyalarda çıxış eləmək imkanları verilirsə, onların qeydiyyatdan keçməsinə imkanlar yaradılırsa, biz necə bu demokratiyanın boğulmasına danışa bilərik? Yox, əgər siz ölkəmizdə bu proseslərin önünü kəsmək istəyirsə, bu proseslərin olmamasını istəyirsə, diyaloqların olmamasını istəyirsə, bu başqa məsələ. Və çox qəribə bir mənzərədir ki, 37-ci ildə güllənilən insanlar belə vətənini, dövlətini belə satmadılar. Yəni, Xalq Cumhuriyyətini satmadılar. Yəni, ona belə xəyanət etmədilər. Yaxşı, bu insanlar bugün dövlət bayrağımızı belə deyək də, dalğalandırıb, ictimai sahişi pozurlar, polisimizi, Azərbaycan dilində danışan, Azərbaycan dövlətinin atributlarını daşıyan hüquq-mühafizə orqanlarımızı təhqir edirlər, onlara zor tətbiq edirlər, 2003-cü il oktyabr hadisələrini gözünüzün önünə gətirin. Bu nə demokratiyadır? Bunu nə demokratiya saymaq olar? Demokratiya hüquqdur. Demokratiya qanunun aliliyinin təmin olunmasıdır. Siz nə ilə məşğul olursunuz? Ölkədə siyasi məhbus problemini yaratmaqla siz demokratiya mı xidmət edirsiniz? Demokratiyanı mı təmin edirsiniz? Biraz insanlarda biraz ayıq olsunlar. Bu insanlara artıq illərdir inandınız. İllərdir aldadıldınız. Bu nə deməkdir? Yəni, mitingə getməyən, icazəsiz aksiyaya getməyən insanlar vətən xainidir mi? Vətənini mi satırlar? Və ona görə də buna etiraz edən adamlara nə ittiham edirlər? Hökumətə xidmət edirsən. Yəni, öz hökumətimə mi xidmət edirəm? Yoxsa başqa dövlətə mi xidmət edirlər? Başqa dövlətə xidmət eləmək bunların gözündə normaldır. Amma öz dövlətinə, 91-ci ildə 18 oktyabrda qurulan Cumhuriyyətin hökumətinə, dəyişmiş hökumətinə xidmət eləmək satılmaq deməkdir. Və çox qəribə bir haldır. Demokratik yollarla seçilən Xalq Cəbhəsi Partiyası, Müsavat Partiyası 95-2000-ci seçkilərində, 2005-2010-cu Müsavat Partiyası seçkilərində qalib gəlir. Heç kəs onu ittiham eləmir, niyə parlamenti təmsil edirsən? Çünki onların haqqıdır. Demokratik yolla seçiliblər, ancaq Real Partiyası, Ümid Partiyası seçiləndə onlar satılmaq adlandırılır. Niyə görə? Real Partiyası bugün parlamentdə təşəbbüs göstərir, hər hansı bir şəkildə bir konkret deyir, seçki məntəqələrində artıq müşahidəçilərini təyin edir. Yəni, artıq demokratik seçkilərin keçirilməsi istiqamətində işlər görür. İmza toplama kampaniyası xüsusilə sosial təminatlar, sosial müvazinətlərin verilməsi və yaxud da şəhid və qazilərə köməklik və yaxud da öz proqramında əks kəşfiyyat bölümünün yaradılması ilə bağlı dövlət təşkil xidmətinə təklif irəli sürür, amma siz nədə ittiham edirsiniz? Elçin Qədirli digər ondan əvvəlki deputatlardan, müsavatın deputatlarından və yaxud da Əli Kərimli kimi deputatdan nə fərqi var? Seçilməsi baxımından nə fərqi var? Niyə seçilməməlidir? Niyə seçilmə hüququ olmamalıdır? Elçin Qədirli Prezident Administrasiyasında uzun illər Bakı Dövlət Universitetinin müəllimi kimi tələbələr yetişdirib. Bu illər ərzində sizin hətta yaratmış olduğunuz, siz müxalifətin yaratmış olduğu siyasi məhbusların hüquqlarını müdafiə edib. Nəyə görə siz onu satqın sayırsınız? Sizin ya şuur altınıza problem var, ya psixi probleminiz var. Özünüzü gedin, heç olmasa psixologa göstərin. Uğurlu siyasət göstərən, uğurlu fəaliyyət göstərən insanları bəsdir ləkələdiniz. Bugün Cavanşir Quliyevi də ittiham edirsiniz. Onlara adlandırırsınız ki, bunlar avtobus müxalifəti, nə bilim, avtobus ədəbiyyatı. Bu sözləri ümumiyyətlə yığışdırın. Onlar nə ediblər, nə cinayət törədiblər ki? Azad edilmiş ərazilərə gediblər də.
Sizin üçün nə də taputusu var ki, kimlə gedib? Niyə dövlət adamlarından getməlidir? Axı, dövlət olmadan vətəndaşın hüquqları necə təmin oluna bilər? Dövlət olmadan vətəndaşın seçki hüququ necə təmin oluna bilər? Sərbəst toplaşma azadlığı hüququ necə təmin oluna bilər? Dövlətsiz bu mümkündürmü? Siz deməli, cəngəlliklə, meşə qanunlarla istəyirsiniz qanun olsun. Meşə qanunlarla istəyirsiniz dövlət olsun. Bu səhv fikirdir, səhv yanaşmadır. Bu feodalizmə götürən, monarxiyaya götürən bir düşüncədir. Ona görə də Qabil Məmmədov tipli adamlara sadəcə başa salmaq lazımdır ki, bu ölkədə qanunlar var, bu ölkədə konstitusiya var, bu ölkədə seçki var, bu ölkədə istənilən şəxs, istənilən namizədə səs verə bilər, heç kim təzib göstərmədən. Ona görə çalışın, konstitusiyanı əzbərləyin, konstitusiyanı öyrənin. Mən buradan Təhsil Nazirliyinə və digər aidiyyəti qurumlara təklif edərdim ki, bu Azərbaycanın konstitusiyasını mütəmadi təlimlər keçirsinlər, mütəmadi ora qəbul olunan insanlara. Baxın, indi dövlət qulluğu haqqında qanun var. Hər bir nazirlikdə müəyyən test üsulundan dövlət qulluğu mərkəzi komissiyası var. Onlar testləri müəyyənləşdirir, testləri hazırlayır. O komissiya hazırlayır və sonraki bölümdə təbii ki, müsahibə bölümü olur və müsahibə əsnasında nazirliyin hər hansı bir sektor müdürü, nazirliyin hər hansı bir şöbəni müdürü müsahibə götürür və bunun əsasında o həmin şəxs, həmin sektora, həmin şöbəyə təyin olunur. Və belə bir şəraitdə sən hətta yüksək maaş da ala bilirsən, yəni dövlətdən yüksək paket də ala bilirsən və istənilən halda səyahət imkanın da olur. Amma bir təbii ki, maniyə var ki, ictimai fəaliyyətlə və yaxud siyasi fəaliyyətlə, siyasi partiya fəaliyyəti ilə mərhumsan. Lakin mən bir şey qeyd edeyim ki, əziz dostlar, istənilən halda siyasi fəaliyyətlə məşğul olan, istənilən, baxın, Ədliyyə Nazirliyindən qeydiyyatdan keçmiş partiyalar var. Onlar efirlərə çıxıb, tənqid edirlər, hər hansı bir şəkildə siyasi debatlarda iştirak edirlər, seçkilərdə iştirak edirlər. Seçkilərdə iştirak etmək lazımdır. Seçkilərdə iştirak edib, namizədliyini irəli sürüb, həm prezident seçkilərində, həm parlament seçkilərində, həm bələdiyyə seçkilərində iştirak edib, mübarizə aparmaq lazımdır. Mübarizədən qaçmaq olmaz. Ona görə hər birinizə təşəkkür edirəm, hesab edirəm ki, qanundan kənar, konstitusiyadan kənar mübarizəyə çağıran insanlara sadəcə demək istəyirəm ki, siz bu ölkəyə xəyanət edən qüvvələrsiniz. Hər birinizə təşəkkür edirəm, sağ olun, atamız var olsun.